İnsan və təbiət harmoniyasından biz bugün danışacağıq. Vətən mənə oğul desə nə dərdin? Mamır olub qayasında bitərdin. Bu torpağın sirrin, əli torpaqda olandan sonra. Mən uşaq deyiləm, xeyli yaşım var. Bilirəm söz nədir, məhəbbət nədir. Mənim könül adlı bir sirdaşım var. Könülsüz bir həyat bir anadır. Gəlin, mən xatalı adam deyiləm, qorma, heç bir xatakar olmaz. Adım varım var, dastanlar açılmayan, şöhretim var, şanım var.